Mən sözünüzü heç vaxt ağlımda olmayıb ki, nə baxsın mikrofon götürüb əlimə oxumağa başlayacağım. Mən səni sevirəm, səni sevirəm. Anar Nağılbaz 1974-cü ildə, martın 28-də Bakıda keçmiş millətvəkili Rizvan Cəbiyevin ailəsinə dünyaya gəlib. Atası onu jurnalist kimi görmək istəsə də, o ürəyinin səsini dinləyib Mədəniyyət və İncəsənət Universitetinin televiziya rejissorluğu fakültəsinə qəbul olur. Uşaqlıqdan kino rejissor olmaq arzusuyla yaşadığım halda elə oldu teatra gəldim düşdüm, çünki kinoya yol teatrdan gedir. 1988-ci ildə hip-hopa maraq göstərən Anar Nağılbaz rapper kariyerasına 1990-cı ildə başlayıb. İlk dəfə Kırımda, Artik düşərgəsində rap deyib. Beləliklə, Azərbaycanın ilk rapçisi kimi tarixə düşür. Eyni xəyallarla durursan da insan ya xeyir işlidir, ya da şər işlidir. 1990-cı ildə ilk dəfə Horadizdə Beynəlxalq Gənc Mətbuatçılar Festivalında bivəfa rap mahnısını ifa edən Anar, həmin il Yaltada keçirilən Beynəlxalq Festivalın qalibi olub. Çılğın gənclik həyatı yaşayan Anar bir müddət ədəbi yaradıcılıqla da məşğul olub. Yaradıcılığı ilk dəfə nağıllarla başlayan rapper bu səbəbdən özünə Nağılbaz təxəllüsü götürüb. Özü bu təxəllüsü götürməsini belə izah edirdi. Hər kəs aşılamaq istəyirdim ki, hər bir kəs öz həyatının, nağılının bazı olmalıdır. Həm də bir nağılçı kimi, məişətdə, cəmiyyətdəki nağıllarımızı rap diliyinlə, şiir diliyinlə yaradırdım. 90-cı illərdə Kirpi jurnalında, Naxçıvan qəzetində müxbir kimi fəaliyyət göstərən Anar Nağılbazın bir sıra universitet və mədəniyyət saraylarında tamaşaları səhnəyə qoyulub. Yazdığı Meşə Nağılı tamaşasında Mixail Qarbaçovu Donuz, Azərbaycanı isə Qurd obrazı kimi canlandırıb. Konsertlərdən qazandığı gəlirlə Bakı Orusu filmini çəkib. Bu, onun Azərbaycan Dövlət və Mədəniyyət Universitetində televiziya rejissoru kimi diplom işi olub. Şəxsi həyatı xeyli qarışıq münasibətlərlə yadda qalan rapper ilk dəfə 2000-ci ildə bir milyarderin qızı ilə nişanlanıb. Amma bu münasibət uzun müddət davam etməyib. Hər iki tərəfin razılığı ilə nişan pozulub. İlk oxu daşı deyən rapper bir müddət sonra Angelika adlı xanımla eşq yaşayır. Evli məqamına gəldikdə qızın ailəsi bu izdivaca razı olmur. Angelikanın ailə üzvləri toy mərasimində iştirak etmir. Cütlüyü qarşıda dayanan maniyələrə baxmayaraq, ailə qurmağa nail olsa da, bu ailəni ayaqda saxlamağı bacarmır. Anarın içkiyə qurşanması ailəni uçuruma aparır. Angelika iki övladını götürüb Anarı tərk edir. 2015-ci ildə Azərbaycanı tərk edib Çexiyada mühacir həyatı yaşayıb. 2018-ci ildə vətənə qayıdan rapper internetdə tanıdığı Aytin adlı xanımla tanış olur. Xarici ölkədə işləyən xanım işdən icazə alaraq Bakıya Anarın ailəsi ilə tanış olmaq üçün gəlir. Mediyadan gizlin ailə quran Anar Nağılbaz təntənəli toy mərasimi keçirtməyib, lakin xanımı rəsmi nikahdan sonra Bakıdan getməli olub. Rapperin anası müsahibələrində Anarın ikinci həyat yoldaşının ağır xərçəng xəstəsi olduğunu qeyd edib. Son günlər tez-tez magazin xəbərlərinin gündəmi olan Anarın 2017-ci ildə internetdə porno videosu yayılmışdı. Serozdan əziyyət çəkən Anar Nağılbaz 2018-ci il avqustun 4-də daxili qanaxma nəticəsində dünyasını dəyişir. Çoxu onun ölümünə həmin porno videonun səbəb olduğunu düşünür. Çünki rapper özü də mətbuat konferansı verərək bu haqda yüksək emosiya ilə danışmış, göz yaşlarını saxlaya bilməmişdi.